Bura Ukrayna'nın hərbi hospitallarından biridir. Könüllülər buraya yaralılara lazım olan ərzaqları, əşyaları gətirir. Yardım gətirən könüllülərdən biri də Anastasiya Şifranskayadır. Anastasiya deyir ki, müharibənin ilk günlərindən həm mülki şəxslərə, həm də əsgərlərə kömək edirlər. На данный момент мы ездим при фронтовые зоны и на передовые линии к нашим военным в госпитале и помогаем там, чем только можем. Что в основном нас просят, это как начиная от еды, от воды, так и заканчивая абсолютно самыми важными, необходимыми вещами для существования. Допустим, куда мы приезжаем, там нет газа, воды, света, уже на протяжении года нет. И мы привозим, как и генераторы, буржуйки, свечки, спички, дрова, то есть все, чтобы человек мог существовать. Anastasiya başqa ölkələrdən də onların xeyriyyə cəmiyyətinə maddi kömək olduğunu deyir. Нам помогают с Германии, нам помогают со Швейцарии, нам помогают немножко украинцы, нам очень много помогают. Также нам помогают азербайджанцы. Хотелось бы, конечно, чтобы нам больше все помогали. Хотелось бы привлекать внимание, только так как война продолжается, она продолжается очень жестокая. Könüllü kimi yardım edən azərbaycanlılardan biri də 29 yaşlı Rəhim Əlizadədir. O deyir ki, humanitar yardımlara Anastasiyanın təklifi ilə aprel ayından başlayıblar. Bütün bu Avropadan da gəlir. Əsərləri Avropadandır. Sonra Ukraynada da belə fondlar var hansı bizə yardım eləyir. Pul verilir biz onu alaraq. Belə çox yerdən gəlir. Yəni 1-2 yerdən deyil. Çox gəlir. Bir gün pampers gəlir, bir gün sabun gəlir, bir gün paltar gəlir. Yəni mən onu deyə bilmərəm neçə günün yardımıdır. Hər dəfə razı-razı tavarlar gəlir. Kamran Şükürov da könüllərə qoşulan azərbaycanlılardandır. Əslən Naxçıvandan olan Kamran 29 ildir ki Ukraynada yaşayır və buranı özünün ikinci vətəni adlandırır. Yani elimizden ne geldiyse yani çalıştığımız kadar maksimum her şey kömeledi olsun erzak kömeği olsun maddi kömeği olsun yani hal-hazırda benim çok yakın tanış olan bir təşkilatçıdır. Bu volontör ona da çoklu yardım etmeye çalıştık. Benim işlediğimiz yer var oradan da bazı istehsal ettikleri məhsullar var onları da bura yani İmkan olduğu dərəcədə yəni çatdırdıq yəni bəzi şeylər lazım olan şeylər bunlara. Xarkovda yaşayan Kamran Şükürov müharibədən öncə burada ruslara qarşı münasibətin yaxşı olduğu halda indi bunun əksini müşahidə edir. O düşünür ki, Ukrayna xalqı baş verənləri unuda bilməyəcək. Yəni belə uşaqlara öyle davranmaları, yəni qocalarla belə davranmaları çox yəni yani söz də tapa bilmirəm aslında. Yani böyük bir genosid oldu yani bu Ukrayna xalqına belə eləməyə. Hatta yani Ukrayna normalde onları yani son zamanlarda qardaş ölkə kimi görməsə də yenə də yaxın bir ölkə kimi görürdü onları ama yani bunu etmələri yani bu milləti ruslara qarşı yani o qədər böyük nifrət oyandırdı ki yani hər halda ki yani ömür boyunca da bunu bağışlamazlar onlara.